Masazır qəsəbəsində yeniyetmə qızın pəncərədən yıxılıb köməksiz vəziyyətdə qalması ilə bağlı informasiya sosial şəbəkələrdə səs-küyə səbəb olmuşdu. Belə ki, qızın qonşuları təcili yardım maşınının gəlməməsindən şikayətlənirdilər. Təbib mövzuyə münasibət bildirib. Abşeron rayonu Masazır qəsəbəsi Füzuli 49 ünvanından Ayan Aslanova üçün daxil olan çağırışla əlaqədar hazırda müvafiq araşdırma aparılır. Zərurət yaranarsa, hüquq mühafizə orqanlarına müraciət olunacaq. Hazırda klinik tibbi mərkəzin reanimasiya şöbəsində müalicə alan 15 yaşlı Ayan Aslanovaya e əki kate ultrasəs və laboratoriya müayinələri uşaq cərrahının torakal cərrahın reanimatoloqun travmatoloqun və neyrocərrahın baxışı təmin olunub. Birgə konsiliumun nəticəsinə uyğun olaraq hazırda ona zəruri tibbi xidmətlərin göstərilməsi davam etdirilir. Sonda qeyd edək ki, Abşeron rayonu üzrə bayram günlərində günlük normadan artıq müraciət qeydə alınıb. Bütün tibbi yardım briqadaları xidmətə cəlb olunub.